1. Su kranları. Su kranlarının ağız hissəsi paslanmışsa, pambı bir əsicinin üzərinə sirke töküb, paslanmış yeri silsəniz, qabarcıqlar təmizlənir. Stəjənin içərisində sirke töküb, su kranının ağzına tutub, bir müddət saxlasanız, pas qabarcıqları yumuşalar. Sonra əsgi ilə həmin hissəni təmizlədikdə paslar təmizlənər. 2. Manqa. Havada isindikdə hamının manqal yemişlərində olan həvəsi artır. Bəs manqalda illərlə yığılıb qalmış ləkələri nə ilə təmizləmiş olar? Heç bir kimyəvi təmizləyicilərdən istifadə etməklə sirkə vasitəsilə manqalı təmizləmək olur. Su püskürtmək mümkün olan bir qabı sirkəli su töküb manqalın ləkəli yerlərinə püskürtmək lazımdır. 10 dəqiqə sonra Volqa kağızı büzüşdürüb, içərisində sirkə töküb, manqalın ləkəli hissələrini ovuşdurmaq lazımdır. 3. Ütülər. Ütünün su qabına sirkəli su əlavə edib, ütünü buxar vəziyyətinə gətirmək lazımdır. Ütünü diş tutub, balondakı sirkəli suyu buxarla boşaltmaq lazımdır. Ütünün altındakı ləkələri də sirkə batırılmış əski ilə silinib təmizləmək olur. 4. Oyuncaqlar. Uşaqların oyuncaqlarını kimyəvi maddələrlə təmizləmək olmaz. Sirkə qatılmış suya uşaq oyuncaqlarını töküb, fırça ilə fırçaldıqda oyuncaqların üstündəki mikroblar təmizlənir. 5. Qızıl əşyalar. Az miqdarda sirkə qatılmış suya qızıl əşyaları qoyub, 20 dəqiqə saxlasanız, qızıl əşyalar parıldayacaq.